Jurnalist canlı yayında sinir xərçəngi olduğunu öyrənib. Big Az Milli Azad İstinadən xəbər verir ki, Kfor kanalında aparıcılıq edən 41 yaşlı Ali Mayer canlı yayında sinir xərçəngi diaqnozu qoyulub. ABŞ-in Oklahoma ştatındakı klinikaların birindən canlı yayım edən aparıcı əvvəl sevinci görünsə də xərçəng xəstəliyinin tutulduğunu biləndə göz yaşlarına hakim ola bilməyib. Bu çox çətin və şok edicidir. Belə cavab çıxacağını gözləmirdim, deyə söyləyən aparıcı bildirib ki, sinəsinin sağ hissəsini məcburən kəsəcək.